Bizim ətrafımızda gündəlik hadisələr baş verir, siyasi hadisələr baş verir və insanlar bu siyasi hadisələrin məqsədinin, siyasi hadisələrin hara doğru getdiyini bilmədiyi təqdirdə bu siyasi manipulyasiyalara ciddi şəkildə məruz qala bilərlər. İstər bu səsvermədə olsun, istər gündəlik siyasətdə iştiraklarında olsun və yaxud da iştirakçılıq səviyyələri aşağı düşə bilər. Siyasi elm mütəxəssisləri onlara bu baş verən prosesləri izah etməlidir. Politologiya ixtisası və yaxud da biz buna qərb ədəbi dili ilə desək, siyasi elm ixtisası dünyanın ən qədim ixtisaslarından biridir. Hətta siyasi elmin atası hesab olunan şəxslərdən biri Aristoteldir. Bu baxsaq bir sözün özünə politika, politologiya sözünün kökü olan politika sözü də Yunan şəhər dövlətləri olan polislərdən götürülübdür. Aristotel fikirləşirdi ki, bizim ətrafımızda baş verən hər şey politika ilə əlaqəlidir. Politika sadəcə dövlət idarə etməsi deyil, sizin həyatınızda da var, ailə həyatınızda var, gündəlik həyatınızda da siz bunlarla qarşılaşırsınız. Ancaq politologiyanın bir elm kimi formalaşması əsas etibarı ilə 19-cu əsrə gəlir çıxır və Amerikada bu elm inkişaf eləməyə başlayır. Politoloqların əhəmiyyəti nədir? Tez-tez bizim qarşılaşdığımız suallardan biri budur. Düzü mən bunu deyim ki, mən politoloq adını istifadə etməkdən daha çox siyasi elm mütəxəssisi adını istifadə etməyə çalışıram. Çünki bu ad daha açıqlayıcıdır və daha düzgün şəkildə insanlara başa düşməsinə kömək eləyir. Siyasi elm mütəxəssisləri bizim ətrafımızda baş verən siyasi hadisələrin düzgün tədqiq olunmasını, analizinin çıxarılmasını və eyni zamanda da proqnozlaşdırılmasına da proqnozlaşdırılması vasitəsilə cəmiyyəti məlumatlandırmağa çalışırlar. Bu gün bizim bu anlayışları bu qədər qarışdırmağımızda əsas problemlərdən biri odur ki, biz siyasətçi və siyasi elm mütəxəssisi anlayışlarını qarışdırırıq. Biz düşünürük ki, siyasətçi ən yaxşı siyasətçi siyasi elm mütəxəssisi ola bilər, amma əslində bu belə deyil. Bunlar tamamilə başqa-başqa peşələrdirlər və bu peşənin sahiblərinin hər birinin özünə məxsus bacarıqları olmalıdır. Məsələn, siyasətçinin liderlik bacarığı olmalıdır, kütlələri ələ ala bilməlidir, səs qazana bilməlidir, idarəçilik qabiliyyəti olmalıdır. Siyasi elm mütəxəssisi isə tədqiqatları bacarmalıdır, daha düzgün təhlil aparmağı bacarmalıdır, ədəbiyyatı düzgün oxumağı bacarmalıdır və eyni zamanda yaxşı məqalələr və yaxud kitablar yazmalıdır, dərs verməlidir müəyyən səviyyədə. Buna görə biz bu anlayışları tez-tez qarışdırırıq. Amma bunlar bir-birindən tamamilə fərqli anlayışlardır. Siyasi elm mütəxəssisləri nəyə görə əhəmiyyətlidir? Siyasi elm mütəxəssislərinin əhəmiyyətli olmasının səbəbi odur ki, dediyim kimi, bizim ətrafımızda gündəlik hadisələr baş verir, siyasi hadisələr baş verir və insanlar bu siyasi hadisələrin məqsədinin, siyasi hadisələrin hara doğru getdiyini bilmədiyi təqdirdə bu siyasi manipulyasiyalara ciddi şəkildə məruz qala bilərlər. İstər bu səsvermədə olsun, istər gündəlik siyasətdə iştiraklarında olsun və yaxud da iştirakçılıq səviyyələri aşağı düşə bilər. Siyasi elm mütəxəssisləri onlara bu baş verən prosesləri izah etməlidir. Məsələn, deyək ki, bizim başımız ağrıyır və şiddətli baş ağrılarımız var. Biz bunu anlamaq üçün nə edirik? Həkimə gedirik. Siz də ətrafınızda əgər siyasi dəyişiklik olarsa, siyasi hakimiyyət dəyişikliyi olacaqsa və yaxud da seçkilər baş verəcəksə, təbii ki, hər bir vətəndaş sağ-sol nə deməkdir, bilməyə bilər. Hansı partiyanın xüsusiyyətlərinin, hansı partiyanın siyasətləri nələrə gətirib çıxaracaq, bunları bilməyə bilər. Bunları bilməli olan şəxslər siyasi elm mütəxəssisləridir və onlar kütlələrə, cəmiyyətə bunu izah etməlidirlər. Ancaq problem orasındadır ki, bizim ölkəmizdə də xüsusilə biz bu problemi görürük. Azərbaycanda siyasi elm ixtisası yeni yaranmış bir ixtisas olduğuna görə bu sahədə ixtisaslaşma çox zəif səviyyədədir. Azərbaycanda politologiya ixtisası ilk dəfə universitetlərdə tədris olunmağa başlayıb 1993-cü ildə, yəni müstəqillikdən sonra sosial elmlərin inkişafı ilə birlikdə politologiya ixtisası da yaranıb və bu ixtisasın yaranması zamanı Azərbaycanda bu sahənin mütəxəssisləri yox idi və digər sahələrdə tədris almış şəxslər, məsələn, bu sahəyə yaxın olan tarixçilər, jurnalistlər, şərqşünaslar, hətta bəzən biraz uzaq sahələrdən olan riyaziyyat fakültəsinin mütəxəssisləri və yaxud da fəlsəfə bitirən şəxslər politologiya ixtisasında dərs deməyə başlayırlar və onlar zamanla cəmiyyətdə
politoloq olaraq tanımağa başlayırlar və yaxud da uzun müddətli siyasi proseslərin içində olmuş şəxslər, hər hansısa bir partiyanın funksioneru olan şəxslər və yaxud da siyasi proseslərin müşahidəçisi olmuş, proseslərin iştirakçısı olmuş şəxslər siyasətdə ən yaxşı onların bildiyini düşünürlər və onlar düşünürlər ki, onlar politoloq kimi açıqlama verə bilərlər. Ancaq burada ciddi şəkildə bir akademik tərzdə uyğunsuzluq yaranır. Məsələn, yenə eyni nümunədən davam eləsək, bir şəxsin başı ağrıyanda siz dostunuza deyirsinizsə ki, al bu dərmanı at və o dərmanı atıb onun baş ağrısı keçirsə, bu demək deyil ki, siz ən yaxşı həkimsiniz, siz həkimsiniz. Siz həkim olmağınız üçün bunun baza təhsilini almalısınız. Azərbaycanda da bu problem var. Kimsə proqnozu məsələn 3 il sonra, 2 il sonra və yaxud da 6 ay sonra üçün verəcəyi proqnoz düzgün olduğu təqdirdə və yaxud da hər hansısa bir qarışıq terminlərdən istifadə edərək təhlil verdiyi təqdirdə o özünü çox yaxşı politoloq adlandıra bilir. Hətta mən bunu görmüşdüm ki, bir neçə şəxs siyasi təhlil verməyin Allah vericisi olduğunu deyirlər. Ancaq bunun özünün belə deyək də metodologiyası var. Analiz aparmağın, tədqiqat aparmağın, siyasi tədqiqat aparmağın özünün metodologiyası var. Bunun səbəbləri odur ki, niyə görə bu tip belə deyək, kənar sahələrdən gələn şəxslər də siyasi elm mütəxəssisi adlana bilirlər. Siyasətin və ümumiyyətlə sosial elmlərin elm olması çox bütün bu gün qərb ədəbiyyatında da müzakirəli mövzudur ki, siyasət elmdir, digər ümumiyyətlə sosial elmlər elmdirlər, yoxsa yox. Ancaq biz bunun bir qanuna uyğunluğu olduğunu, bir dediyim kimi tədqiqat metodlarının olduğunu qəbul ediriksə, biz siyasətin də bir elm olduğunu qəbul etməliyik. Çünki siyasətin də özünün uyğunlaşdığı qanuna uyğunluqları var və bu siyasi elm mütəxəssislərinin əsas vəzifəsi bu qanuna uyğunluqları bilməkdir. Azərbaycanda bu sahənin zəif inkişaf eləməsinin dediyim kimi səbəbi ixtisasın nisbətən yeni yaranmasıdır, 1993-cü ildə yaranmasıdır. Amma bundan başqa siz deyə bilərsiniz ki, artıq 30 ilə yaxındır bu ixtisas var, nəyə görə inkişaf getməyib. Azərbaycanda əsas bir neçə kateqoriyaya bölmək olar ki, siyasi təhsilin Azərbaycanda zəif olmasının səbəbləri nələrdir? Bunlardan ən birinci səbəb dediyimiz kimi mütəxəssis azlığıdır. Azərbaycanda bu sahədə təhsil almış və yaxud da qərbdə təhsil almış mütəxəssislər burada əmək bazarı dar olduğu üçün qalmağa və yaxud da universitetlərin Azərbaycanda vəziyyəti ürəkaçıcı olmadığı üçün onlar bu sahədə dərs keçməyə meylli deyillər, uzaqlaşırlar bazardan. İkinci bir səbəb isə Azərbaycanda resurs azlığıdır. Biz siyasi təhsillə məşğul olarkən çox ciddi şəkildə ədəbiyyatın azlığını görürük. Məsələn, Azərbaycan dilində ədəbiyyat çox azdır. Az olmağı ilə yanaşı da çox keyfiyyətsizdir. Çünki Azərbaycanda keyfiyyətli tərcümə ənənəsi yoxdur və siyasi təhsili kitabların tərcümə olunması Azərbaycanda biraz çəkincəndir. Həm universitetlər, həm nəşriyyatlar bunda biraz çəkinir ki, bu da ölkənin siyasi vəziyyəti ilə biraz əlaqəli ola bilər. Keyfiyyətli nəşr biz çox az adını çəkə bilərik. Məsələn, toplasaq bir əlin və yaxud da iki əlin barmaqlarını keçməzlər və o halda biz nə etmək məcburiyyətinə qalırıq? Ya türk dilində ədəbiyyata yönəlməli oluruq ki, daha böyük kütləyə çata bilək, ya da daha az kütlə üçün ingilis dilində ədəbiyyata yönəlməli oluruq. O da tələbələrin bir çoxundan aldığımız geri dönüşlər budur ki, türk dilində akademik ədəbiyyat çətin olduğu üçün biz, yəni başa düşmək çətin olduğu üçün terminlər və s. türk dilində oxumaq onlara qəlizdir. İngilis dilində isə ümumiyyətlə ingilis dilini bilmə faizi tələbələrin arasında az olduğu üçün biz ingilis dili ədəbiyyatı da onlara çatdıra bilmirik. Məcbur qalırıq ya biz materiallar tərcümə eləməliyik ki, bu da həm çox yorucu, həm də mahiyyətində əslində bahalı işdir və bu gün universitetlər onu qarşılamırlar. Ya da indiyə qədər tərcümə olunmuş kitablar olmalıdır. İndiyə qədər tərcümə olunmuş kitabların problemi nədir? Bu kitablar əsas etibarilə bu orta və yaşlı nəsil tərəfindən rus dilində bildiklərinə görə rus dili ədəbiyyatının tərcüməsidir və burada da bu günün reallıqlarından uyğunlaşmırlar. Bu gün Azərbaycanda çox təəssüflər olsun ki, yazılan dərsliklər, xüsusilə siyasi elmlə bağlı dərsliklər
19-cu əsr universitetlərinin tələbləri əsasındadır. Yəni siz görürsüz konkret kateqoriyalara bölünmə var, tələbələr bu kateqoriyaları əzbərləməlidirlər, ancaq bunun həyatdakı qarşılığı nədir? Bu haqqda bir fikir yoxdur. Məsələn, mənim öz təcrübəm olub ki, biz siyasət nəzəriyyəsi dərsi keçəndə parlament haqqında danışırdıq. Mənim tələbəm parlamentdən çox yaxşı danışırdı. Parlamentin funksiyaları nədir? Mən ona bir sual verdim ki, parlament bir ölkədə nə işə yarayır? Parlamentin işi nədir? Tələbəm bilmədi. Çünki həmin kitab parlamentin onun real həyatında ona necə təsir eləyəcəyini, əhaliyə necə təsir eləyəcəyinə bağlı heç bir şey yazmayıb. O parlamentin funksiyalarını, parlamentin növlərini sıralayıbdır və bitibdir. Amma biz məsələn indi daha yaxşı tərcümə olunmuş kitablarla tələbələri oxutduranda görürük ki, tələbələrin geri dönüşü budur ki, biz bu kitabları oxuyanda elə bilirik ki, kitab bizlə söhbət eləyir və onlar mövzunu daha yaxşı, daha praktiki olaraq anlaya bilirlər. Amma dediyim kimi bu çox təəssüflər olsun ki, çox məhdud saydadır və siyasi elm çox geniş bir sahədir və bu sahənin hər subkateqoriyasına uyğun kitab tapmaq çox çətindir. Üçüncü bir səbəb isə budur ki, akademik sahədə fəaliyyət göstərən şəxslərin peşəkarlıq səviyyələri də aşağı səviyyədədir. Bu Azərbaycanda dediyimiz kimi akademik sahədə fəaliyyət nisbətən daha az gəlir gətirdiyinə görə insanlar bu sahəyə meylli olmurlar və universitetlərin təhsil keyfiyyəti aşağı düşməyə başlayır. Digər bir səbəb isə universitetlərə həddən artıq çox tələbənin, bu ixtisasa həddən artıq çox tələbənin qəbul olunmasıdır. Bu da məsələn əvvəllər politologiya ixtisasına məsələn Bakı Dövlət Universitetində 22 nəfər tələbə qəbul olunurdusa, bu gün artıq biz 50-yə yaxın tələbəni məzun eləməyə hazırlaşırıq bu il və bu da həddən artıq çoxluq yaradır və bu çoxluğa bir müəllimin və yaxud da bu dediyim kimi bu ədəbiyyatın çatdırılması çox çətindir. Keyfiyyət aşağı düşməyə başlayır. Bizim növbəti siyasi təhsillə bağlı və bu ixtisasla bağlı qarşılaşdığımız çətinlik budur ki, tələbələrin ən çox verdiyi sual budur ki, biz nə işləyəcəyik? Politoloqlar və yaxud da siyasi elm mütəxəssisləri nə işləyirlər? Dünyada da, Azərbaycanda da siyasi elm mütəxəssislərinin əsas iş verəni, yəni iş yerləri dövlət qurumlarıdır. Bu ABŞ-da da belədir, Azərbaycanda da belədir. Ancaq Azərbaycanda digər bir çətinlik budur ki, ən böyük iş sahəsi dövlət olsa da, digər sahələr çox minimum səviyyədədir. Yəni təəssüf ki, bizim əlimizdə hal-hazırda konkret bir statistika yoxdur. Ancaq Azərbaycanda vətəndaş cəmiyyətinin zəif inkişaf eləməsi, xüsusilə Azərbaycanda tədqiqat mərkəzlərinin olmaması, beyin mərkəzlərinin olmaması bu sahədə işləmək istəyən şəxslərin qarşısını kəsir. Ya siz bu sahəni bitirmisinizsə, bir dövlət qurumunda çalışmalı olursunuz, ya çox məhdud sayıdakı vətəndaş cəmiyyəti institutlarında çalışa bilərsiniz, əgər Azərbaycanda qalmaq istəyirsinizsə, və yaxud da bir əlin barmaqlarını keçməyəcək qədər beyin mərkəzləri və yaxud da tədqiqat mərkəzlərində çalışa bilərsiniz ki, hansı ki bu tədqiqat mərkəzləri də dolayısı və yaxud da birbaşa yolla dövlət qurumlarının tabeliyində olur və keyfiyyətli tədqiqat aparmaq istəyən siyasi elm mütəxəssislərinin qarşısına da bir növ çətinliklər çıxara bilir bu tip think tanklərdə çalışmaq. Bunun səbəbi odur ki, siyasi elm mütəxəssisi əgər hər hansısa bir analiz aparacaqsa, hər hansısa bir tədqiqat aparacaqsa, o olduğu, hətta özünün də inandığı ideologiyadan və yaxud da partiya mənsubiyyətindən kənar tədqiqat aparmalıdır. O lazım olduğu təqdirdə, yəni tədqiqatının nəticələrinin göstərdiyi təqdirdə öz partiyasını da tənqid edə bilməlidir. Ancaq çox təəssüflər olsun ki, bu bizim ölkəmizdə çox da xas olmayan bir xüsusiyyətdir və ona görə tələbələr, bu sahənin məzunları daha çox dövlət qurumlarında işləməyə məcbur olurlar və orada da kiçik bürokratiyadan başlayaraq gedirlər. Ancaq dediyim kimi, dünyada bu vətəndaş cəmiyyəti dövlət qədər olmasa da, dövlətə yaxın bir iş imkanları yarada bilir bu sahənin mütəxəssisləri üçün. Thank you.